Ermənistan işğaldan azad olunmuş ərazilərimizdə yerləşdirdikləri minarın xəritəsini verməməklə yenə də Azərbaycana qarşı çirkin əməllərini nümayiş etdirməyə davam edir. Həmin ərazilərdə yerləşdirilən minalar bu gün də bizim üçün təhlükə saçır. 10 noyabr 2020-ci ildən hazırki vaxta dək işğaldan azad edilmiş ərazilərdə minaya düşmələr nəticəsində 6 hərbiçi və 14 mülki şəxs həlak olub. Hərbi ekspert Ruslan İmamquliyev qeyd edir ki, Ermənistanın mina xəritələrini Azərbaycana təhvil verməməsi tam qanunsuz bir əməldir və Azərbaycanın tam haqqıdır ki, bu gün buna görə təzminat davası açsın. Çünki Ermənistan tərəfi bu formularları təhvil vermədiyi təqdirdə bu həm bizim bölgəni bir zamanlar məcburən tərk etmiş insanımızın bölgəyə qayıtmasına əngəl törədəcək. O bölgədə yaşayan insanların hətta yaşadığı ərəfədə də bir çox mina tələlərinin və bu bitələlərinin, mina sahələrinin ortaya çıxmasıyla və eyni şəkildə insanımıza zərər verməsi olacaq. Və bənzəri şəkildə bugün Azərbaycanın məhz azad olunmuş əraziləri yaşanabilir hala gətirmək üçün öz iqtisadi resurslarını istifadə etməsi. Düşünün ki, sadəcə iki taborun yaradılması belə ciddi şəkildə bir iqtisadi resursdur. Və ya hər hansı bir ölkədən, hansı ki son dəfə biz Türkiyədən 20 mina təmizləmə, uzaqdan komandalı mina təmizləmə araçları aldıq ki, bunlar hamısı milyonlarla ölçülən iqtisadi resurslardır. Və qarşı tərəfin bugün mütləq şəraitdə onlar tərəfindən bir cinayət tərkib hissəsi olaraq quraşdırılmış mina sahələrinin formularlarını, xəritələrini təhvil verməsi lazımdır. Əks halda tam hüququmuzdur ki, onlara təzminat davası iddia edək. Sosial Tədqiqatlar Mərkəzinin əməkdaşı politoloq Əziz Əlibəyli isə qeyd edir ki, mina xəritələrinin Azərbaycana təhvil verilməsi üçün beynəlxalq reaksiyaların olması da çox vacib məsələdir. Mən hesab edirəm ki, Azərbaycan tərəfi BMT-nin minalar əleyhinə konvensiyasına qoşulmalıdır və əlbəttə ki, Azərbaycan ərazisi işğal altında olduğu müddətdə belə bir konvensiyaya qoşulmaq məntiqə uyğun deyildir. Amma artıq BMT missiyası çərçivəsində Azərbaycan beynəlxalq təşkilatları bu problemin həllinə cəlb eləməlidir. O cümlədən də Azərbaycan tərəfi BMT-nin minalardan təmizləmə xidmətindən yararlanmalı və nəhayət BMT-nin sülh məramlı əməliyyatlar departamentindən əməkdaşlıq eləməlidir. Bu birbaşa həm təhlükəsizlik məsələsidir, həm qlobal bir məsələdir, həm də ki, minalarla bağlı bu faktor məhz insan haqları ilə bağlı əsas tezisləri özündə təşkil edir. O baxımdan gecikmədən beynəlxalq təşkilatları, istər BMT olsun, istər Avropada ilə sülh və əməkdaşlığı təşkil edən təşkilat olsun, istər də insan haqları ilə bağlı. Çünki burada önəmli yanaşmalar insan həyatıdır. Burada ən vacib nüanslar məhz insan həyatına təhlükə törədən piyadlar əleyhinə minaların zərərsizləşdirilməsi ilə bağlıdır və tezliklə də bu problem həllini tapmalıdır. Qeyd edək ki, hazırda Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi tərəfindən Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Tərtər rayonları və Şuşa şəhər ərazisində mina və partlamamış hərbi sursatların təmizlənməsi əməliyyatları davam edir. 2020-ci il 27 sentyabr tarixindən etibarən aparılmış mina təmizləmə əməliyyatları zamanı 16 586 032 kvadrat metr ərazi yoxlanılıb, 9584 ədəd piyada və tank əleyhinə minalar, o cümlədən 7081 ədəd partlamamış hərbi sursatlar aşkar olunaraq zərərsizləşdirilib.